Ama Hülölü kent cemaati yığışıb, öz etirazını bildirir. Kentin problemlerine, kentin su problemlerine, kanal olunca için minnettarım. İcra nümayenlerinden bir adam gelip bu kentin problemini həll etmək istəmir. Çek, bu cemaatin etiraz edir suya. Kaşmaz rayonunun Hülövlü kəndi susuzluqdan əziyyət çəkir. Kənd sakinlərinin sözlərinə görə bu problem illərdir ki, davam edir, lakin hələ də problem həll olunmur. Sakinlər deyir ki, su olmadığına görə əkin sahələrini sulaya bilmirlər və sahələr susuzluqdan yanır. Ağı qardaş, su vermirlər, bəndə qazmırlar. Hansı kənddir, zəmin? Qırırlar, qırmızın Hülövlü kəndi. Çox vəziyyətlədir. Acınacaqlı vəziyyət yaşayırıq qardaş. Öldük, qırıldıq, heç kim baxmır bizə. Neyləyək? Hara deyək dərdimizi? 3 dənə böyük kənd var. Onun da biri Hülölüdür. Sovetli idi. Böyük sovetli idi. Artıdanca pul verirlər. Onu basıb yiyir bunlar. Hayır, bizi de kənd sevədi polislə qorxutur. Deyək, bana özü də gəlir. Bələdiyyəmizlə. Yəni problem... Bizim birinci dəfədə görürük onu biz. Kənd problem budur. Əkin, əkinləri sulaya bilmirsin. Əkinlər gödən mallığa bırakmışım, mallar ki. Yandı. Cənab Prezident bunun için 700 min manat pul ayırıb suvarmaya. Hani? Kaçmazdır onun Hülövlü kəndi. Yox, hələ bir şey yox, güzel bir şey. Kəndin problemləri var, yetərincə. Hal-hazırda kəndin əkinləri yanır. Birinci bizə əkinlərimizi çəksinlər. Qardaş, gəlin mənə kimi baxsın. Ben ekimi bakın, ben ziyanımı ödesin. Kardeşim, ben ne kardeşim? Ekmişim, bir elini işleyen adamım. Ha. Su yoktu, hele su olacak, haçan su olacak. Bu kendin tek bütün problemi. Ne içmeli suyu? Bu belediye, belediye haçan gelip bir kendi meraklarını bizine. Yok, hiç var. Kardeşim, ben ne diyeyim? Kervez eşitiyorsan, su var yok. Bağırın da, yok. O su dökül, o yana su dökül. O şiredir. Şiredir olsaydı, ben ekimi vaktimiz olsaydım, kardeşim, ben ekim yanmazdı. Onun ekim sulamadan şiredir bu su. Problem oldu ki, kentin böyük su problemi var. 10 illərdir belədir. Rəsmi orqanlara müraciət eləcə də heç bir tədbir görülmür. Ətraf kəndlərdədir, hamısında var. Bütün ətraf kəndi, bu hələlik Hülölü kəndin cəmatı biraz... Kənd etiraz eləyir susuzluğa. Əraziyə gələn kənd bələdiyyə sədri problemin qısa zamanda həll olunacağına söz versə də, sakinlərin buna inamı yoxdur. Siz müraciət edin, sizin müraciət çatdırılır. Rəhbərliyə çatdırılır. 10 gün bundan qabaq etməliyini və hanı 10 günə bən bağlanmır, qardaş. 10 gündür. Bir get, bağlanacaq, bağlanmır. Nə var? Böyle şey olar. Ben sorursam ki burada cemaatin çok bir şeyleri var. Müəllim, salam. Karantin yani bu ildir de. Bu kəndin problemleri 10 ildir. Yani karantin, keçən il karantin olmayıb ki. Bilirəm, sizi bilirəm yani. Bələdiyyə sədridir. 3 dəfə güyə daxil. Bu kəndin məktəbi, su problemi. Çox acınacaq. Güyə. 3 dəfə su var. Təzə. Mən yolçuyum. Yolçuyum. 3 aydır karantin. Bu səhər. Düz.